xidmət müqaviləsi olan insan öz öhdəliyinə götürür ki, il ərzində onun birinci səviyyəsində ümumiyyətlə olan, şəxsi qrupunda olan insanların yeni məsləhətçilərin sayı 10 nəfər olmalıdır. İl ərzində, misal üçün, fevralda 3 nəfər olub, iyunda 4 nəfər olub, dekabrda da daha 3 nəfər olub. Ümumi 10 elədi, bəli 10 elədi. Aha, mənim 10 nəfərim var. İndi əsas məsələ, o 10 nəfərin ümumi il ərzində satış həcmi, ballarının satışı 1000 bal təşkil etməlidir. Misal üçün, keçən ilin, dedimi, fevralda, fevralda 4-3 nəfərimiz olursa, həmin bu 3 nəfər 300 bal eləyib, tutalım. Bircə də göz istəyirəm. Həmin o 3 nəfər 300 bal eləyibdir il ərzində. 50 balını fevralda eləyib, 50 balını martda eləyib, biri 25 bal eləyib, ümumi 300 oldu da tutalım. 4 nəfər yazdığı, misal üçün yayda yazdıqları da yenə də 400 bal eləyiblər, o da xırda-xırda ola bilər, yəni ümumi bir ola bilər. Və dekabrda da eləyənlər o eləyirsə, misal üçün hər hansı bir şərti yerinə yetirirsə, daha 300-ü tamam olur. Ümumilikdə 1000 bal olursa, şirkət baxır, aha, bu adamın 10 nəfəri var, 10 nəfərində il ərzində satış həcmi 1000 balı təşkil edir, bir kataloq ərzində yox, bir nəfərin etdiyi yox, həmin o yeni məsləhətçilərinin toplam il ərzində olandır. Baxır, vardırsa, bəli, bu insana xidmət müqaviləsini biz artıracaq. Yox, əgər bu şərti məsləhətçi yerinə yetirmirsə xidməti müqaviləsi olan, o məsləhətçi ilə növbəti ilə, yəni yanvarın 10-undan sonra 2021-ci ilə olan müqavilə avtomatik olaraq pozulur, bağlanır və davam etdirilmir. Vəssalam. İndi mənə deyin, aydın olmayan bir şey var. Gözləyirəm. Bax, burada hazıram cavab verməyə. Kimə aydın nə deyilsə, mən onu deyim. Leyla xanım, əgər bu şərtdirsə, siz yerinə yetirmirsinizsə, müqaviləyə xitam verirsə, yerinə yetirdiyiniz halda uzadılır da. Təşəkkür edirəm. Aha, yaxşı sualdır. Aha, bəli. Gözəl sualdır, gözəl, əla. Bu məqamla maraqlı sual vardı bundan əlavə. Leyla xanım bir dondu. Donmadı, mən dayandım, gözləyirəm. Rüqiyyə xanım salam, aydındır deyir. Donmamışım, mən gözləyirəm ki, sadəcə olaraq sualları ki, bəlkə suallar vardırsa, mən onlara cavab verim. Aha, demək, şərti yerinə yetirdinizsə, müqaviləniz yeni ilə də uzadılacaq. Şərti yerinə getirmədisə, mən istəyirəm, bax, oradan xüsusi diqqət yetirir sözümə. 15 il çalışan məsləhətçidə statusundan asılı olmayaraq, əgər bu şərti yerinə getirmirsə, avtomatik olaraq yanvarın 10-undan müqaviləsinə xitam veriləcəkdir. Odur ki, mən xahiş edirəm, hər bir kəs ona baxsın, nəzarət etsin, bilsin ki, necədir. Aha, Pakizə xanımın sualı var. İl ərzində bal 1000-i keçirsə, aktiv məsləhətçi sayı 8-dirsə, mütləq 10-a çatmalıdır. Bəli, mütləq 10-a çatmalıdır. Leyla xanım soruşur. Zəhmət olmasa deyərdiniz, o insanların qollarında olanların balları sayılmır. Bu haqqda sizin şəxsi kabinetinizdə var. Yox, onlar uca sizi sayılmır. Müsalə əzizlidir. Sonra yenidən bağlana bilər nə varsa? Müsalə xanım, mənim yanımda da o sual. Mən sizə deyirəm. Əlbəttə bağlana bilər. Bağlana bilər. Bax, bu məqamlar, indi deyəcəm. Bu məqam burada aydındır. Mən xüsusən də ən yüksək rütbələrdə mən baxdım, bizim brilliantlarımız da var ki, hansı ki şərtləri yerinə yetirməyiblər. Xahiş edirəm, ona xüsusi diqqət yetirin, çünki o biz tərəfindən olunmayacaq, Moskva tərəfindən avtomatik olaraq dayandırılacaq. Odur ki, xahiş edirəm, diqqət yetirin. Əgər 10 nəfəriniz varsa, deməli,
onların balı da il ərzində min olmalıdır. Əgər yoxdursa, min balı yoxdursa, misal üçün, tək bir şərt ya da min bal varsa, 5 nəfərdirsə, hər iki şərt yerinə yetirməlidir. Aha, aydındır, bəli. Onda keçid alırıq, davam edirik. Budur, onu, bəli, bəli, səbəyə, bu 10-cu, 10 yanvara kimi hesablanır, bəli. Aha, salam Fatıma xanım, aydındır, çox sağ olun, Nurəliyev Karana xanım deyir. Aha, so, davam edirik, mən sizə deyirəm. İndi keçid alırıq. Əgər siz öz xoşunuza və yaxud da şərtləri yerinə yetirmədiyinizə görə nədənsə müqavilənizə xitam verirsinizsə, kimsə də olur şərtlərini yerinə yetirir, amma yazır ki, mən müqaviləmi dayandırım. Həmin müqavilənin bərpası ancaq bir ildən sonra mümkündür. Bağlandığı gündən sonra, bir ildən sonra. Bax, vacib bir məsələdir. Xahiş edirəm, buna diqqətlə baxın. Bax, çox adam yazır ki, mən xahiş edirəm, kontraktizasiyamı bağlayın da, müqaviləmi bağlayın. Ən əfsus da biz deyəndə ki, hər ay qaymağı qoymalısınız, hər kataloq yerinə yazmalısınız. İndi bizə başladılar yazmağa ki, kontraktizasiyalarımızı bağlayın, bizim müqavilələrimizi bağlayın. Müqaviləni bağladınızsa, bir də bir ildən sonra aça biləcəksiniz. Bax, bu başqa, mən deyirəm, hamı da bilsin, yəni qayda budur. 10 yanvara kimin vaxtınız var, kim ki şərtləri yerinə getirməyibsə, xahiş edirəm, yerinə getirir, əgər pulunuzu bankdan almaq istəyirsiniz. Pulunuzu ondan sonra müqavilə avtomatik olaraq uzadılacaq, ondan sonra əgər şərti yerinə getirməsəz, təbii ki, uzadılmayacaq. Ona görə də ancaq bir ildən sonra yenidən bərpa edə bilərsiniz. Ondan sonra da yenə sizə o tələblər qoyulacaq. Yəni, əslində, idealda sayılır ki, 5 nəfər 1 yarım ildə, 5 nəfər 2-ci yarım ildə. 5 nəfər 500 bal 1 yarım ildə, 5 nəfər 500 bal 2-ci yarım ildə. Müqavilə may ayında bağlanıbsa, yenə onu bəli, il ərzində 10 nəfər olmalıdır. Mütləq. Sizdə orada yazılır olar, hansı qeyd olunur və siz onu bilməlisiniz. Bura aydındır, şəxsi qolumuzda 10 nəfər olmalı. Bilsiniz necə, hamısı bir dəfəliyə olmamalıdır. Elə olmalıdır ki, misal üçün də, necə deyərlər, 5-i ola bilər, yenə deyirəm, fevral, 3-i plan vaxtı, 3-i plan vaxtı, bəli. Aha, təşəkkür edirəm Pakizə xanım və biz davam edirik. Çünki bir neçə dəyişikliklərimiz olub, mən istəyirəm, biraz o haqda da danışım. Çünki istəyirəm sizə izah edeyim ki, nəyə görə biz bunu edirik.